vətəndaşlar üçün xidmətin daha rahat və innovativ üsullarla əl çatanlığının təmin olunması məqsədi ilə ümumtəhsil məktəblərində bir sıra aksiyalar keçirilir. Bu məqsədlə sənədsiz məktəbli qalmasın aksiyasında şagirdlər vaxt itkisi olmadan şəxsiyyət vəsiqələrini əldə ediblər. Daha ətraflı növbəti reportajda. Noyabrın 5-dən Təhsil Nazirliyi və Asan Xidmətin birgə təşkilatçılığı ilə Bakıda bugünə də 2 məktəbdə xidmətlər şagirdlərə yeni üsullarla təklif olunub. 2017-ci ildən etibarən təşkil olunan bu aksiya şagirdlərlə yanaşı, 5 yaşına qədər uşaqların şəxsiyyət vəsiqələrini almasını, məktəbə hazırlıq qrupları və 1-ci sinifə qeydiyyat prosesini daha da asanlaşdırıb. Şagirdlər artıq asan xidmət mərkəzlərinə getmədən, vaxt itkisi olmadan daha rahat və yeni innovativ üsullarla təqdim olunan xidmətlərdən yararlana biləcəklər. Bu məqsədlə təşkil olunan sosial aksiyada 1100-dən çox məktəbli yararlanıb. Birinci sinifə şagird qəbulu zamanı şəxsiyyət vəsiqəsi ilə qeydiyyatdan keçirilən uşaqların sayı da ilbəil artmaqdadır. Belə ki, 2015-2016-cı tədris ilində birinci sinifə uşaqların elektron qeydiyyatı prosesində cəmi 5% 6 yaşlı şəxsiyyət vəsiqəsi ilə qeydiyyatdan keçmişsə, 2019-2020-ci tədris ilində biz bu göstəricinin 90%-ə yüksəldiyini görürük. Şagirdlər də öz növbəsində onlar üçün yaradılmış şəraitdən razı və şəxsiyyət vəsiqələrini əldə etdikləri üçün sevinclidirlər. Mənim şəxsiyyət vəsiqəm əvvəl şəkilsiz idi, sonra şəxsiyyət vəsiqələrinin yeniləndiyini eşitdim. Bu fürsətdən yararlanmaq istədim və şəxsiyyət vəsiqəmi yeniləmək istədim. Aksiya çərçivəsində internat məktəblərində də oranın sakinlərinə şəxsiyyət vəsiqələrinin verilməsi xidməti həyata keçirilir. Təhsil müəssisələrində təhsil alan şagirdlərin şəxsiyyət vəsiqəsi ilə təmin olunması və onların müvafiq dövlət elektron bazasına daxil edilməsi istiqamətində müvafiq işlər görülür. Şagirdlərimizlə yanaşı eyni zamanda məktəb personalı və onların valideynləri də bu xidmətlərdən yararlana bilərlər. Sosial aksiyalarımız təkcə Bakı şəhərində deyil, eyni zamanda hazırda Şəki şəhərində də davam edir və biz bu arealı genişləndirmək fikrindəyik. Mütəxəssislər deyir ki, ümumtəhsil müəssisələri üzrə şagird kontingenti proqnozunun düzgün müəyyənləşdirilməsi, məktəblər haqqında statistik hesabatların dəqiq göstəricilərinin formalaşması, icbari təhsilin həyata keçirilməsinə nəzarətin gücləndirilməsi istiqamətində imkanları daha da artıracaq. Arzu Abbaslı, Atababa Vəliyev, xəbərlər. Xarici xəbər